Rəşad Əliyev vətən müharibəsi qazisidir. Bərdəyə raket atıldığı zaman gözündən və ayağından ağır yaralanıb. İlkin müayinə zamanı ayağının amputasiya olunacağı deyilsə də, plastik, estetik və rekonstruktiv cərrah Mahir Əliyevin etdiyi əməliyyat sayəsində ayağını itirməyib. Müharibə başlandı, haradasa oktyabr ayının 15-nə qədər biz ön cəbhədə olduq. Ondan sonra oktyabrın 15-i əmrimiz verildi, əmrimiz alandı korpus komandiri tərəfindən. Bərdə rayonunda korpusda təhqiqatçı vəzifəsinə. Və oktyabrın 28-i korpusdan çıxıb cəbhəyə yollananda, maşından gedəndə gördüm ki, SMS raketi atıldı mülk əhaliyə. İnsanlar yaralandı, önce mən bir hərbçi kimi məcbur saxlayıb maşını düşdüm və raketin biri də düz yanıma düşdü, 5 metr aralığına sağ tərəfdə. Yaralarım da sağ gözdü, sol ayaq, aşıq baldır sümüyü, yəni topuq demək olar ki, yoxdur. Bir də gözümü açdım ki, Bakıdayım, yəni özümdə deyildim. Gətirildi, müayinə olundu, qan axması dayandırıldı və orada travmatoloq həkim şöbəm də dedi ki, mütləq ayaq amputasiya olunmalıdır. Artıq zədələr çoxdur, həm də sümüydə də parçalanma çoxdur. Ağrım çox idi deyə ancaq yatızdırırdılar. Daha sonra ayın 29-cu günü anar doktor gəldi, anar Rəhimov. Baxdı, dedi ki, gözündə yəni, iki dənə qəlpə var. Dəmir olsa əgər maqnitlə çəkib çıxaracaq, olmasa göz gedəcək, dedim olsun. Silahlı qüvvələrin baş klinik hospitalına yerləşdirilən Rəşad Əliyev gözündən də ağır yaralandığı üçün vitroretinal cərrah Anar Rəhimov tərəfindən özəl xəstəxanaların birində əməliyyat olunur. Anar Rəhimov oftalmoloq kimi mənə dedilər ki, belə bir məşhur oftalmoloqumuz var, hərbi həkimdir. Mən cəhd elədim, onunla görüşdüm. Görüşdüm, dedi ki, mən müayinə eləmişəm Əliyev Rəşadı. Çox ağırdı durumu və əməliyyatı üzərinə götürdü. Çox böyük riskli əməliyyat idi. Niyə? Çünki ikinci gözün zədələnməsi prosesi var idi. Elə bilin ki, həmin qəlpə gəlib o biri gözə keçə bilərdi. Zəhərli maddələr var onda. O tez olunmalı idi. Çox yubatmaq olmazdı. Ona görə birinci göz əməliyyatını elədi. Və ayın 30-cu günü məni ambulansdan özəl xəstəxanaya apardılar və anar doktor, anar Rəhimov əməliyyat elədi gözümü. 6 saat əməliyyatdan sonra çıxdım və ambulansdan təzədən qayıtdım mərkəzi hərbi hospitala. Mərkəzi hospitala gələn kimi mənə deyildi ki, ayaq amputasiya olunmalıdır, çünki çox ağır yaralar var idi. Dedilər ki, Mahir həkim var orada. Görüşdük oyla, dedi 90% amputasiyadır, 10% ümid var burada. Onu da neyin yemək olar? Qoy mən yaranı təmizləyim. Yəni, yoxdur burada, topuq yoxdur. Qəlbə götürüb, aparıb. Yeri də boşdur. Rəşadı qarnından, əzələ hissəsindən kəsib götürdü və ayağına tikdi əzələləri. 13 saat əməliyyat apardı bu adam. Bir epizodda deyim sizə, hər iki qızını gətirdi Rəşada ki, göstərsin, baxın. Dedi, bax, canından keçib bizə görə ayağın gözünü vətən üçün verib, siz də ona qulluq edin, xidmət edin. Həkimlərimiz həqiqətən yəni, çox möhtəşəmdir. Yəni, mən ən azından özüm gördüyümdən deyirəm. Mahir doktor, Mahir Əliyev və Anar Rəhimov. İkisinə də dərin minnətdarlığımı bildirirəm ki, yəni, Mahir doktorun sayəsində normal yeriyirəm, Anar doktorun sayəsində də gözüm ən azından yerindədir. Bir gözüm də 100% görür. Yaşad fondu zəng elədi mənim mobil nömrəmə ki, Zərfəliyeva göz klinikasına İsraildən həkimlər gəlib, gəlin sizin gözünüzü müayinə eləsinlər, baxsınlar. Gəldim, haradasa 5-6 dənə İsraildən gələn həkim idi. Baxdılar gözümə, dedilər ki, bu əməliyyat harada olub? Dedim, Bakıda. Dedilər, kim eləyib? Dedim, Anar doktor, Anar Rəhimov. Dedilər, yəni mükəmməldir, bundan o tərəfə ola bilməzdi. Yəni, siz dedilər, İsrailə gəlsək, tərcüməçi var idi orada, o bizə verib, o deyilirdi. Dedi, yəni, İsrailə gəlsəydiniz də, biz ancaq bunu eləyəcəkdi, yəni, bacardığımız bu olacaq idi. Bu da artıq sizdə var, çox xoşbəxt, yəni, ölkəsi, sizdə belə bir həkim var. Həkim hansı şəfa verir, amma hərbi həkimlər başqadır. Anar Rəhimov çox böyük, valla,
Mən deyərdim ki, Azərbaycanda bəlkə də bir neçə oftalmoloqdan bəlkə bu sahədə birincidir. Mahir Əliyevə vallahi mən minnətdarlığımı bildirirəm sonsuz və deyirəm ki, mən ömrümün sonuna qədər ona minnətdarım və çalışacağım həyatda onun dostudur. Elə insanlar yanımızda olsun, o vətənə də lazımdır, xalqa da lazımdır, mənə də lazımdır insandır.